Volodymyr Zelenski Ukraynanın silahlı qüvvələrinin baş komandanı General Valeri Zaluzhnını vəzifəsindən azad etməyib. Bu barədə prezidentin sözçüsü Sergey Nikiforov jurnalistin sualına cavabında deyib. Bildirib ki, yayılan xəbərlər həqiqəti əks etdirmir. Xatırladaq ki, daha əvvəl Ukraynanın bir sıra Telegram kanalları, habelə ölkənin keçmiş deputatı Borislav Berioza Facebook hesabında baş komandanın güya vəzifəsindən azad olunduğunu açıqlamışdı. Bundan başqa yerli jurnalist Roman Timbalyuk da generalla bağlı xəbər verərək Zaluzhnının yerinə Baş Kəşfiyyat İdarəsinin rəisi Kirill Budanovun təyin olunduğunu qeyd etmişdi.